Sabahınız xeyir olsun, gününüz uğurlu. Bugün sizin üçün Nescafeli sərin içəcək hazırlayacağım. Bunun üçün bizə lazım olacaq 2 ədəd Nescafe paketi, süd, qaynar su, bir də buz. Əvvəl Nescafelərimizi açıb əlavə eləyirik. Qabın içərisinə. Sonra onun üzərinə biraz isti su əlavə edib qarışdırırıq. Qarışdırdıqdan sonra buz əlavə eləyirik. Buzu əlavə etdikdən sonra südümüzü və bizim sərin Nescafeli içəcəyimiz hazır olur. Dadına baxmağımız qalır. Ləzzətli bir İçkimiz alınır, tez, asan, başa gələn, həm də ki, hər zaman əlimizin altında olan ləvazimatlarla. Nuş olsun, siz də hazırlayın, için bu isti yay günlərində sərinləyin.